Abituriyentlərin diqqəti bizdə olsun. Bugündən ali məktəblərə qəbul imtahanının ikinci cəhdi üçün qeydiyyat başlayıb. Proses iyunun 17-sinə də davam edəcək. Birinci imtahandan fərqli olaraq, ikinci imtahanda abituriyentlərə fərqli ixtisas qrupu seçməyə icazə verilir. Müharibədə sağlamlığını itirən şəxslərin övladları, şəhid ailəsi üzvlərinin imtahanda iştirakı dövlət hesabına həyata keçilir. Bu güzəş valideynlərini itirən və ya valideyn himayəsindən məhrum olan, abelə məcburi köçkün statuslu və sağlamlıq imkanları məhdud 18 yaşına da abituriyentlərə də şamil olunur.